20 avqust saat 2 radələrində qanuni oğru Lotiquli Türkiyənin Antalya şəhərinin Serik bölgəsində yerləşən otellərin birində qətlə yetirilib. Qətli Xan Bakinski ləqəbli Xaqan Dəyanətoğlu Zeynalov həyata keçirib. Məlumata görə, Xan Bakinskiyə sifarişi Rövşən Lənkəraniskinin qohumu Zaur Əlağaoğlu Əhmədov verib. Qətlin icrası üçün Bakinskiyə 4 milyon dollar ödənilib. İddiaya görə, qətl Rövşən Lənkəraniskinin öldürüldüyü gün icra edilməliymiş. Belə ki, Rövşən Lənkəranski 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilmişdi. Onun avtomobili gülləbaran edilmişdi. Qətlinin sifarişçiləri sırasında isə Lotiqulunun adı çəkilirdi. Lakin qatil Qulini 18 avqustda öldürə bilməyib və sifarişi 19 avqust gecəsi yerinə yetirib. Lotiqulu arxadan boyun nahiyəsindən 4 güllə yara salıb və xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. 16 may 1995-ci il təvəllüdlü Qubalı Xan Bakinski Xaqan Zeynalov kriminal aləmdə tanınmır. O, yalnız Jora ləqəbli Samir Fəqanoğlu İsmailovun təqdimatı ilə Lotiqulu ilə tanış olub. Daha sonra isə Lotiqulu Xaqanı özünə mühafizəçi götürüb. Hadisə baş verəndə Lotiqulu tanışları ilə qumar oynayırmış. Qumar masası arxasında Adessa nazir kimi tanınan Nazir Bayramoğlu Əliyev olub. Həmçinin Qulinin yaxınları Samir İsmailov, Polat Ömərov, Tərzan Nazarov, Maqamet Qurbanov da hadisə yerində imiş. Onlar əsas şahidlərdir. Lotiqulunun mühafizəçisi Xaqan Zeynalov şefini güllələyəndən sonra qaçarkən onun arxasınca Tarzan Nazarov düşüb və dərhal atəş açaraq Xaqanı yaralayıb. Digər dəhşətli məqam isə odur ki, qətildən dərhal sonra Polat Ömərovun mobil telefonuna naməlum bir nömrədən mesaj gəlib. Mesajda bildirilib, böyük qardaşınızın axırı budur, sizi də bu aqibət gözləyir.